Salam Ramin. Bak budur. Bak, deməli o tırtofka olan ağrıları buradan sirkəliysən, orada yer var. Bak boşluqdur burada. Bura sirkəliysən hamısını. Ha buradan tökürsən sirkəliysən. Bu bunun kerçimi yer şeydir. Ondan sirkəliysən tökülür o alta. Anne bunu ben götürürəm. Qoyuram qırağa. Aşağı hissəsi budur. Bu onluq yeşiyin içine gedir. Yani sirkeleyenden sonra tərəzi koyup tərəzide de bir grafka eləyirdiysen. Kimi sen 3 kilo yarım gelir, gelmir. Onu bilmek olur. Bak bu hemen o şeydi. Qavdır. Bu 4 tane şurup var üstünde. Bu 4 tane şurupdur. Bulağı şey eləyenden sonra bunun qabağın üstüne kapak koyursan. Böyle bağlıysan. Bağlanana sonra ya dəmirlə, zadına. Bunu aparsan elə. Aparsan suyuna çim deyirsən ya vedrənə su tök, nə qar, nə qarsan elə təmiz sulayırsan bula. Amma suya salıb çıxartanda bir iki dəfə suya salıb çıxardırsan hamısı sulanır, ivinir. Suyun içində olur. Sonra çıxardırsan günlü gündə amma. Qəşəng gün olanda. Qoyursan süzülür bunun suyu, tərtəmiz. Suyulandan sonra bunu gətirib qoyursan o yeşiyin içinə. Bu qəhvə qabı. Bak, bu qabı heylə qoyursan içinə. Bunu da açırsan, buranı ama gene deyirəm, buranı bağlıysan, 4 kvadrat ya dəmir ya dik, nəsə qoyursan, bağlıysan, bura bağlı olsun, kar çıxmasın. Sonra, bak bunun şurupları var burada. Bu şurupları açırsan, bak, bunu götürürsən buradan. Açıp götürürsən. Bunu elə olduğu kimi, belə, götürüp qoyursan, bak hemen qabı. Bunun ölçüsü deyim burada. Haradasa 20 sant buradır. 20 sant. Bu yeşikten küçüktür. Haradasa 35'tir. Zaten öyle yeşiğin içine gir. Bu hündürlüğü de. Haradasa deyim de 22-23 sant'tır. Ya böyle böyle görmanı var mı? O hele yeşiğin içine koyarsan. Koyandan sonra 3 tane ramka koyarsan. Bu tarafına şan koyarsan. Çekilmiş hazır şan. 3 tane de bu tarafına koyursan. Koyandan sonra anan salırsan kletkiye. Təzə anan var isə mayalanmış ana. Kletkiye salırsan koyursan bura. Buradaki şanın arasına koyursan. Buradan salırsan onu. Koyursan bura. Vəssalam o ağrılar oradan axışır anan üstünə. Gəlirlər çıxırlar. Bir iki gündən sonra açıp baxırsan. Görürsən toxuyurlar. Ondan sonra işləyir ağrı. Eğer işləyirsə, toxuyursa. Demək sən onu döndürə bilmirsən. Onda sən onu çeyliyirsən. Nədir onun adı? Ananı açıb bıraxırsan, bunu götürürsən yeşikdən. Ramkaları da sıxlaşdırırsan, başlayır işləməyə. O elə biraz çətin prosesdir bu qavı düzəltmək. Zaten elə bir dəfə düzəldir. Bir adam da olsa 10 adam, 100 adam işlədə bilir yaxınlıqda olanlar. Mən elə bura qoymuşam ki, kimsə istəsə işlətməyə verim, işlətsin. Yəni bu hər adam hərə bir dənə düzəltmək. Ya 100 tane ağrısızda da olanlar da bunu özü düzeldi, özü bir alet kimi işlədə bilir. Ve sonra da vəssalam, onunla da həll eləyirsən o işi. O afağı burayına sirkələmək, gətirmək, hamısı. Onlar, mən o kadar eləmişəm elə, döndərə bilməmişəm. Ama bunu da bir dəfə də döndərmişəm. Bir dəfə də döndərmişəm ama. Da, yani ki, bu ağrı burada rahatçılığını. Bak, böyle bir şeydir. Altı da belədir. Bunu ora salıb əvvəl. Ora sirkəliysən, tərtəmiz. Və salam. Sonra da bunu götürən kimi, bunu götürürsən, bu şurupları sıxırsan burada. Burada bir dənə dəmir salsan. Əvvəl bir dənə nazik asınkovu dəmir bağla. Və salam, apar suya sal, çıxart. Hamısı sulansın. Ancaq və salam.